Salam hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün bir neçə mövzulara toxunmaq istərdim. Töyüklərlə bağlı, yəni həm də ə, belə deyərdim, suallar verilirdi bu haqqda. Ə, video keçməmişdən öncə ilk öncə onu qeyd etmək istərdim. Ə, düzdür, həm vaxtı, həm vaxt olmadı, həm biraz yaddan çıxdı. 23 martda ə, kanalımızın, yəni Quşlar TV-nin düz 5 ili tamam oldu. Əilkəncə hər birinizə təşəkkür eləmək istərdim. Bu 5 il ərzində mənimlə oldunuz ə yeni qoşulan abunəçilərim, köhnə qoşulan abunəcəmiyanı yəni 46 minindən çoxu ayıltıq abunəçimiz var. Ə, düzdür, müəyyənləri, o müəyyənlər deyəndə, yəni bəzi üzr istəyirəm, səisə yazanlar, nə bilim, təkrir, tənqid yazanlar, gizgüsuallar -giz verənlər hamısı getdilər bloka. Ancaq belə deyək, <coughs> yaxşılar, gözəl insanlar ə mənimlə qaldı və yürüdü bu 5 ildə. İnşallah 15 ilimiz tamam olar bundan da Allah və yəni Allah təbii ki ömür versin, Allahın istəkləri ilə bizim arzularımız üst üstə düşsün və ömrü ə, birgə yürüyək və burada da ə, belə deyərdim. təsərrüfatla bağlı videolar çəkək, paylaşaq. Hə belə ə, Yəni hər birinizə təşəkkür eləmək istərdim ki, bu 2 il ərzində ə, mənimlə ə, daha doğrusu 5 il ərzində mənimlə oldunuz. Ə, tək qoymadınız, dəstək oldunuz. Düzdür, bəziləriniz baxırsınız, ancaq like qoymursunuz. 100 dəfə desəm də, deməsəm də yenə də xeyri yoxdur sizə like qoymursunuz. Ə düzdür, mən də o insanlara haqqımı halal eləmirəm, əgər mənim ə, bu əziyyətimi qiymətləndirmirlərsə, mən də belə deyərdim, haqqımı halal eləmirəm onlara, əgər qulaq qoymurlarsa. Belə ə, yenə də 5 ilimiz mübarək olsun, 5 yaşımız mübarək olsun. Ə, bu yolu birgə addımladıq, inşallah səsimiz daha da ə, zirvələrdən gəlsin. Ə, yəni inşallah da gələcək də çünki bu yolda ə, belə deyərdim. Ə, sizin üçün çalışıram və sizlər üçün ruhdan düşmürəm. Düzdür, bəx etdiyim kimi like qoymasaz da yenə də ə, videolar çəkib paylaşım. İnşallah ə, bu ayda, yəni aprel ayından da çox günə gözəl, gözəl videolar gəlir, qəşəng məlumatlar çəkib sizinlə paylaşacağam. Belə, indi əziz izləyicilər, keçəyin videomuzdan, yəni mövzularımıza. Deməli, əziz izləyicilər, mövzularımız bir neçə olacaq, çünki suallar verilir o haqqında məlumat vermək istərdim. Deməli, əziz izləyicilər yazırlar, toyuqlara, cücələrə, yəni ki, keçmişcüzərlə, haş vaksinin neçə aydan bir vurulmalıdır. Əziz izləyicilər, bəzilər deyir 6 aydan bir, yəni bir yaz başı, bir payızda. Ancaq ən yaxşısı, yəni mən həmişə elə vurmuşam və elə də vururam, 3 aydan bir vurmaq lazımdır. Onda toyuq bir çox belə deyərdim, xəstəliklərdən qorunur. Yəni belə deyək, 3 aydan bir vursaz daha da yaxşı olar. Ondan sonra yazırlar ki, H vaksinini vurduz, yəni çumaya qarşı iynə nəyə görə belə deyirəm, çumaya qarşı. Çünki o gün bir abunəçi yazır ki, H vaksinindən ə, nə iynəsidir? Çumandır. Bizə çumaya qarşı iynə vurulur am elə H vaksini odur çumaya qarşı ə, vurulan iynədir. Hə, onu vurduq, nə qədərdən sonra ə, yumurtasını, belə deyərdim, ə, ətini yemək olar. Elə vurduz, axşamına da yemək olar. Yəni sərsə vurub toyuqlar buraxıbsa, toyuqlar üzərinə yumurtayırsa, yumurtasını da yeyəllər və istisə gəl hasınsa kəsmə, ə, kəsib özünü də yeyə bilərsiz. Yəni bunda bir problem yoxdur. Belə. Ondan sonra ketrilik qurt dərmanı, qurt dərmanı da neçə aydan bir belə deyərdim verilir. Qurt dərmanı əziz izləyicilər, çalışıb hər ay versəz daha da yaxşı olar. Çünki bilisiz ki, toyğu qurt dərmanı verəndə daha da yaxşı yumurtayır, xoruzlar aktiv olur, yaxşı belə deyərdim tüttəşir eləyib. Və ə töyədə qurt dərmanını hər ay versəz daha yaxşı olar. Düzdür, indi, bəzi insanlar deyir ki, çoxdur, çatdıramırıq, verəmirik, nə edə. Əzizləyincə qurt dərmanının bir çox növləri var. Yəni yeməyə qatma var, suyuna qatma var, ə, uduzdurma var. Siz əgər bu ayı, misal üçün, uduzdurduzsa, belə deyərdim, ə, o qurt dərmanını ə, gələn ay yeməyə qatın verin. Yəni düzdür, siz buğda zətf verə bilərsiniz, ancaq yeməyə də ə, alıb o şeylə də məsələn həssə bir ə, buğda, arpa, yarması zətf alıb ona qatıp bir gündə o yemdən verə bilərsiniz. O bizə ay suyunə qatın. Yəni bu 3 ay beləcə keçirdin. Yəni burada bir ə, çətin iş yoxdur. Ə, düzdür, indi siz əgər hər ay da verməsiz, ancaq ən azı çalışın bir 2 aydan bir, maksimum 3 aydan bir qurt dərmanını verəsiniz. Çünki ə qurt dərmanı töyüklər üçün, hündüşqalar üçün ə, çox ə, belə deyərdim ə, olma, faydalı və olmalıdır. Çünki onu əgər olmasa töyüklərdə bir çox xəstəliklər ola bilər. Hətta belə deyim, o qurt də, ə, qurt var ki, ə, ə, şey olur. Onun adı nədir? Belə ləpik olur, pilə kimi deyirlər. O bağırsağınız adı da deşir töyüklərin ə öldürə bilər. Ona görə çalışıb qurt dərmanını 3 aydan bir ən azı 3 aydan bir, amma hər ay versəz daha da yaxşı. Yəni bir ay uduzdurdurursuz ac qarına. Onda ə, deməli töyükləri 5-6 saat yem vermisiz, sonra isə çörlə buraxırsınız. Yer isə təmizliyisiz. Obsa yemə qatıb, obsa isə belə deyədim, suyunə qatıb belə verə bilərsiniz. Yəni ə elə verin. Qurt dərmanları da isə Albert var. Ondan sonra Panaçu yaxşıdır. Sonra mən ən çox Niklasam Zaqros sarı İran dərmanıdır. 3 yerə bölüb ondan verisiz. Ondan verirəm. Yəni bax belə verə bilərsiniz. Bir də əziz izləyicilər, belə deyim, ə, 40 sat olanda nə verisiz? 40 sat olanda baxın indi ə, növlərinə əyə yəni, bu istidəndə ola bilər onda mentol verisiz, nanəli və yaxud kök varsa ə, ultraseptol verə bilisiz. Sonra net qatıp sularına verisiz. Həmçinin soğan, sarmsaq doğrayırsınız. Və bir də görürsüz kök olanda ə, boğazlarına 1 qram, yəni böyük düyüğa araq ya da spirt qatıp verə bilərsiz. Araqsiz daha yaxşıdır. Ondan sonra ə, belə deyim, ə, balaca cücəllərsə. Balaca cücə deyəndə, yəni 3 aylıq, 4 aylıq fərrlərə isə onlara isə yarım qram, əgər qıx varsa, araq qatıb verə bilərsiz. Həmçinin istidə olur, bir də görürsüz balaca cücələrdə, yəni 1 aylıq cücələr qırıldı, qıx ona isə mentol ə, sularına qatıb verə bilərsiz. Bax belə əzizləyicə, bu gün də istədim bir balaca bu toyuqlar haqqında danışıb məyə məlumatlar verim. Mən yəni, çox suallar verilirdi bu haqqda. Bu qədər, hər kəsə təşəkkür